Çoxları zarafata salır hərdən bir. 25 ildə hakimiyyətdədirlər. Mənim maşının arxasında da Musavat, bir də Azərbaycan bayrağı. İndiyə kimi də belə durur. Həqiqətən bir dərs oldu. Qısa da olsa. Ona görə heç nə deyə bilmirəm. Biri var ki, burada deyirsiniz, Biləcərdən o yana bəlkə heç kim eşitmirlər. İndi də təzyiq göstərirlər. O vaxt bizə təzyiq göstərəndə biz o vəziyyətdən çıxa bildik. Ukraynalılara həmişə efirdə mən nələr deyirəm onlara. Bizə baxın, nümunə götürün. İbrət dərsi götürün. Siyasət mümkünlüyün incə sənətidir. Xəzər Universitetinin siyasi elmlər üzrə professoru Ramiz Yunus tədris ocağında dünya nizamında xaos, Azərbaycan və Cənubi Qafqaz üçün risklər və imkanlar mövzusunda mühazirə ilə çıxış edib və ardınca auditoriyanın suallarını cavablandırıb. Today Press TV sözü gedən mühazirənin sual-cavab hissəsini tam formatda təqdim edir. Azərbaycan nəinki Ermənistana, Rusiya və ikiyüzlü qərbə qalib gəlmişdir. Biz artıq bilirik ki, onların bizə qarşı münasibət necədir. Sualım ondan ibarətdir ki, siz qərbdə yaşayan bir şəxs kimi onların ikiyüzlüyünü nədə və hansı zamandan sonra bizə qarşı, Azərbaycana qarşı dəyişdiyini hiss etdiniz və görürsünüz. Həqiqətən çox lazımlı bir sualdır. Mən elə-belə bunu öz çıxışımda qeyd eləmədim. Çünki öz talimə də bu təsir elədi. Amma son zamanlar Hamlet müəllim qeyd elədiyi kimi mən bu Ukrayna savaşında çox fəal iştirak edirəm informasiya məkanında və Ukraynaya qarşı bu ikili standartlar, ikiyüzlü, satqın siyasəti bunu da görürəm. 2008-ci ildə Gürcüstana qarşı da biz bunu görmüşük. Mənə yaxın olan Mikhail Saakashvili də indi haradadır, siz hamınız görürsünüz, bilirsiniz. Onun taleyinə də, biganəliği də özünüz görürsünüz. Amma bundan öncə belə bir yanaşma vətənimizə qarşı olub. SSR dağılanda biz nə demişik? Azadlıq, insan haqları və s. və ilaxır. Bu şüarlarla hamımız, burada oturanların da əksəriyyəti, mənim yaşımda olanlar da hamımız getmişik o barikadalara. Səmimi qəlbdən SSR dağıldı. Axırı nə oldu? Bizə təcavüzkar dedilər. Kim dedi? Warren Christopher, Amerikanın dövlət katibi. Mənim yanımda olub bu söhbət, mən özüm eşitmişəm. O vaxtı məsul vəzifədə çalışırdım. Xarici İşlər Nazirliyinə bunu dedi. Biz sizə dəstək verəcəyik. Bu sözü deyə-deyə Ermənistana dəstək veriblər. Sonra talih belə gətirdi ki, mən keçdim Amerikaya yaşamağa. Orada hələ ki, 2-ci Qarabağ savaşı başlamamışdı. Bu Gürcüstan məsələsi ortalığa çıxdı. Sonra bu Krım məsələsi, Krım-Donbas məsələsi gəldi, ortalığa çıxdı. Və onlara baxıram, yanaşma elə eynidir də. Yəni ki, bu məsələdə bunlar deməli Rusiya ilə sövdələşməyə gedirlər. Bu ərazini elə Rusiyanın strateji mərkəz kimi, onun əraziləridir kimi qəbul ediblər. Yəni ki, Baltik yəni ölkələri çıxmaq şərti ilə, amma bunu Rusiyanın əraziləri kimi qəbul edib. Bir günləri də görürsünüz də, o 28 bənddə elə-belə göydən gəldi, çıxmadı. Deməli, bu yanaşmadır, qərbin. İstər Trump olsun, istər Biden olsun, kim olsun. Bu yanaşmanı, bu qazan kimi də qaynayır. Sən bunu görürsən. Axırda da gəldi, çıxdı 2-ci Qarabağ savaşı. 2-ci Qarabağ savaşı çıxanda mən bilmirəm 27 sentyabrda necə oldu ki, mən efirə çıxdım. Efirə çıxandan sonra bir 5-6 dənə müsahibəm olub, 44 gün ərzində sonra hesabladım. 105 dənə müsahibə vermişdim. Amma ilk günlərdən sonra bir də gördüm ki, mənim görüşlər olur orada, Dövlət Departamentdə iştirak elədim. Deməli, Azərbaycanla bağlı insanlar, keçmiş səfirlər, Amerikanın, Norvecin, BBC-də çalışanlar, Amerikan səsində çalışanlar, Azadlıq radiosunda çalışanlar, hamısı elə bir sual verir. Siz niyə görə bu günləri bu mövqeyi tutursunuz? Deyirəm, bəs hansı mövqedə dayanmalıyım? Yəni ki, axı sizə şəxsi, sizə qarşı haqsızlıq oldu, onlar deyirlər. Deyirəm, Azərbaycan dövləti, Azərbaycan vətəndir. Bu başqa şeydir. Siz deməli, bunu hansı maraqlı? Onda deyin görün mənə. Siz niyə görə Azərbaycanın əleyhinə fəaliyyət göstərir? Deyir ki, orada avtoritar rejimdir. Deyirəm, bəs 92-ci ildə hansı rejimidir? Siz özünüz deyirsiniz, demokratik rejimdir. Düzdür. Orada da Ermənistanı dəstəklədiniz, burada da Ermənistanı dəstəklədiniz. Gürcüstanda Mikhail Saakashvili demokratiya üçün elədiyini postsovet məkanında heç kim eləməyib. Siz neynədiniz? Onu da satdınız.
Ukraynadan da sata-sata gedirsiniz. İndi bu mövqedir də. İndi siz özünüz bunu deyəndə, siz deməli bizlərdən General Vlasov düzəltdirmək istəyirsiniz öz maraqları üçün. İndi görürsünüz də Ukraynanın başına gəldiyi, Ukrayna bu günləri bizim Azərbaycanımızı 30 il bundan öncəki xatırladır. Onların öz Sürət Hüseynovları və o biriləri həmçinin. Adlarını daha çəkmirəm də, çünki söz vermişəm özümə. Moratoriya qoymuşam. İçəridə olanı içəridə özümüz danışarıq. O birilər eşitməsin. Çünki bundan qabaq bu səhifə eləmişik. Mən özüm də bunu eləmişəm. Dərk edirəm. Amma görürəm ki, onlar bizdən istifadə ediblər bundan. Ona görə, bunlar bunu görə Ukraynalılara həmişə efirdə mən nələr deyirəm onlara. Bizə baxın, nümunə götürün. İbrət dərsi götürün. Bizim səhvlərimizi təkrar etməyin. Amma insan istər siyasətlə məşğul olsun, istər məişətdə, ailə məsələsində olsun, özü bu səhvi təkrar eləməsə, başını daşa dəyməsə, ağlı gəlməz başına. Onu görürsünüz, indi vəziyyət necədir. Ona görə mən deyirəm ki, hər zaman o vaxtı deyirdim biz Avropa İttifaqına gedək, NATO'ya gedək. İndi isə mən bunu qəti əleyhinəyəm. Niyə? Çünki gördüm də. Siz bu günləri açıq-aşkar artıq məcbur edirsiniz Ukraynanı. Gürcüstan da artıq bunu başa düşdü, Ukraynalılardan tez. Tərəddüd edir də. Rusiyadan qorxur, qərbə də inanmır. Yaxşı ki, Azərbaycanla Türkiyəni tapdı. Amma yenə də görürsünüz vəziyyət necədir. Ermənistan da bu günləri bu yolu gedir. Hələ bilmir hara getsin. Gördü ki, Rusiya etibar yoxdur, qərbində iki başlı oyunda görür. Ağılları olsa elə qonşularına dil tapmalıdırlar. Bunun başqa çıxış yolu yoxdur. Bunun başqa çıxış yolu yoxdur. O baxımdan mən bunu həm öz taleyimdə gördüm, daha dərinə getmirəm də, çünki vaxtınızı almaq istəmirəm. Amma bunu da görə mən gördüm ki, bizim vətənimiz, bayaqları burada da qeyd elədim də, bizim ən böyük üstünlüyümüz bu günləri. Bu 10 milyonluq xalqın birliyidir, həqiqətən. Çünki bu birinci savaşda bu yox idi bizdə. Biri şimala dartırdı, biri cənuba dartırdı, biri qərbə dartırdı, biri hakimiyyətə can atırdı və s. və yaxırda təki vəzifədə otursunlar. Axırı nə oldu? Torpaqlar əldən getdi. Dövlət də əldən gedəcəkdi. Ukraynada bu vəziyyətdə. O baxımdan mən bunu hər zaman ilk növbədə, ələxsus, orada yaşayanda bunu deyirəm. Çünki oranın vətəndaşı olaraq, qanunlarına tabi olaraq, rusumları vaxtında ödəyərək, məni tanıyırlar orada. Ona görə heç nə deyə bilmirəm. Biri var ki, burada deyirsiniz, Biləcərdən o yana bəlkə heç kim eşitmirlər. Heç qulaq ardı gedir. Amma ki, bu günləri 300 milyonluq ərazini orada çıxış edirəm, səhərdən axşama qədər və istər-istəməz bizim mövzumuzu dartıb gətirirəm. Bir dənə də erməni daha qalmadı o ərazidə və həmin o 200'lü siyasətin para buraxanları artıq Trump özü gəldi, iti qovalayan kimi qovaladı. Samantha Power, USAID, Amerikanın səsini bağlatdırdı Amerikanın səsini. Təsəvvür edirsiniz, indi yoxdur. Çünki bunlar hamısı qrant alanlar olur. Buradakılar da, Gürcüstanda da, Ermənistanda da, Moldovada, Ukraynada, hamısı bunlardır. Özünüz bilirsiniz də, haradan kim pul verir, o da o muzikasını sifariş edir də. Allah'a şükür indiyə kimi bir dəfə də qrant almamışım. Çalışmışam iqtisadi öz imkanlarımı müstəqil saxlayam. O baxımdan bu çox vacib sualdır, təşəkkür edirəm. Biz bunu dərk etsək, həqiqətən fərdi şəkildə siyasətçilər, şagirdlər, müəllimlər, mən bu riskləri elə-belə qeyd eləməmişəm. Ən əsas vəzifə budur. Hətta mən sizə deyim ki, bizim bu günləri belə inkişaf etməyimizi 2 ildir təki biz başlamışıq, Xankəndidə bayraq olandan sonra. 5 il yox. Çünki o 95% var idi, o 5% hamımız tərəddüd edirdik, qorxurduq, 1000 dənə sual verirdik. Ceyxin Bayramının son müsahibəsində yəqin ki, dinlədiniz. Orada da çox şeylər açıqlar, hələ çox şey hələ açıqlamadı. Görürsünüz bu zamanlar o Benediktov kimi yaramazlar gəlib nələr danışırlar. Elə belə deyil, danışdırırlar bunları hamısını. Yəni ki, Ukraynanı qutararaq o biri ərazilərə də fikir verəcəyik. Ona görə biz bunları dərk etməliyik və içəridən nə qədər güclü olsaq,
qonşulara baxsaq, coğrafiya talihdir də, biz seçmirik onu. İndi bu günləri, mən dedim bayaqları, güclüyük. Vaxtımız gətirdi, siyasi konjunktur da bizə tərəf yaxşı işlədi. Trump da orada oturub. Amma Trump bugün oturur, sabah oturmur. Coğrafiyada heç bilmirdi Azərbaycan, Ermənistan hardadır. Adımızı da dilə gətirə bilmirdi indiyə kimi. Düzdür, sabahları bu təkrar ola bilər. Blinken, Biden, belə kimi adamlar bir başqa var orada. Amerikan yarısı ilə belədir. Ona görə biz buna dərk etməliyik. İçəridə biz daha özümüz içəridə güclü olsaq, həqiqətən ailəmizi, ailə özlərimizi, dostlarımızı düz seçsək, onda əlbəttə ki, sabahları onlar pragmatik insanlardır. Onlar həmişə pragmatikdirlər. Gəlib deyəcək, hə, üzr xalq, səhv eləmişik. Necə Bill Clinton çıxdı Ukraynalara deyirdi 94-cü ildə Budapeşt memorandum. Hə, səhv eləmişəm, də təzyiq göstərmişəm. Hə, onun səhvi gəlib Ukraynaların başına gördünüz, nə faciələr gətirdi. Onlar üçün bu səhvdir. İstər Moldova olsun, Azərbaycan, Gürcüstan, Ermənistan, Ukrayna olsun. Biz isə bunu dərk etməliyik və mən o vaxtda belə demişəmsə, indi də deyirəm, bizə Avropa İttifaqı lazım deyil, bizə NATO lazım deyil. Bizim NATO'muz var. Bizim 5-ci bəndimiz Şuşa bəyannaməsidir. Ondan da qat-qat güclüdür. Görürsünüz, NATO indiyə kimi heç nə eləyə bilmir. Heç nə eləyə bilmir. NATO'nun üzvləri indidən it kimi qorxurlar Ruslardan. Niyə görə? Çünki Amerika var, NATO var. Amerika yoxdur, NATO yoxdur. Və elə budur da. Onda bu NATO'nu biz nə edirik? Avropa İttifaqı necə? Görürsünüz Avropa İttifaqı bugün nə gündədir? 5 il keçdi. Rus müharibəsi isə 4 il gedir. 4 il ərzində bunlar nə edilər? Heç nə. Özləri üçün heç nə edə bilmədilər. Ukrayna üçün heç edən də deyirlər bunlar. Sadəcə qorxu içərisindədirlər. Ona görə çalışırlar. Ukraynanı ayaqda saxlasınlar ki, bu ərazidən bu çıxmasın. Bu çıxmasın deyə uzatsınlar, hazır olsunlar. Amma yenə də onlar elə bilirlər ki, ya hazır olacaqlar, ya da Trump'ın siyasəti dəyişəcək, başqaları yenə gələcək, Amerika xalqı narazılıq eləyəcək, onun yerinə o birilər qayıdacaq. Amma o liberal ideologiyası artıq iflasa uğrayıb. O ki, qaldı bu yeni ideologiya hansı gələn. Axırı nə olacaq, heç kim deyə bilməz. Amma bayaqları dediyim kimi, deməli, bir qütlü dünya artıq olmayacaq. 2 qütlü də olmayacaq. Çox qütlü olacaq. Sadəcə 2 bu əsas mərkəz söz sahibləri olacaq. Amma o biri mərkəzlər də əlbəttə ki, mövcuddur. Ona görə biz coğrafiyamızı, siyasi konjunkturu nəzərə alaraq və bizim həmin o siz deyən məsələlər, istər liberal ideologiya, istər solçu olsun, istər sağçı, mən daxilən mərkəzçiyim, ömrü boyu belə olmuşam. Ona görə mərkəzçi olmaq, indi biz deyirik, bizdə ideologiya, Qarabağ ideologiyası bizi birləşdirdi, ideyası, hamımızı. Və hökuməti sevəni də, hökuməti sevməyən də. Ukraynada bu yoxdur belə. Yarısı qaçdı, yarısı vuruşur, yarısı gəzirsən, heç hiss olunmur ki, müharibə gedir. Ona görə biz indi fikirləşməliyik ki, biz bundan dayanmamalıyıq. Sonra bizi nə birləşdirəcək? Hansı Azərbaycan qururuq? Azərbaycanın yeni ideyası nədir? Yadınızda da o Şuşa forumda sual verilmişdi. Gela ilə oturmuşuq, Vasadze'dən söhbət edirdi, yəni milli ideologiyadan danışırdıq. Sonra da Gela durdu, o sualı prezidentə ümumladı. Prezident nə cavab verdi? Dedi ki, mən tək başına bunu həll edən deyiləm. Mən bilirəm, deyir, mənim məsuliyyətim hamımızdan çoxdur. Amma bu cəmiyyətdən gəlməlidir. İndi cəmiyyət də, bu da bizdə cəmiyyətin nümayəndələri. Hamımız fikirləşməliyik bu barədə. Bu Azərbaycançılıq bir deyilən anlayış nədir? Bayaqları risklərdən danışdım və gedən proseslərdən danışdım. İndi biz özümüz dərk etməliyik ki, belə bir olmalıdır bu ideya. Hansı ki, bizi hamımızı belə birləşdirə bilər, necə bu Qarabağ bizi birləşdirdi. Siz bir sıra risklərdən söz açdınız. Bizə maraqlıdır. Hazırda milli kimliyimizə təhdid hesab oluna biləcək risklər hansılardır? Bu riskləri sadalmağınızı istərdim. Bildiyimiz kimi, Azərbaycanda hal-hazırda bir sıra qruplar var ki, həmin qruplar milli kimliyə təhdid hesab oluna biləcək dezinformasiyalar yaymaqla məşğuldurlar. Ümumiyyətlə, onlar barədə nə deyə bilərsiniz? Mən keçən il elm və təhsil məclisdə iştirak elədim Xəzər Universitetində və orada möhtərəm Solmaz xanım, Xəzər Universitetinin professoru mənə sual ünvanladı. Həmin dəyərlər məsələsi. Mən də ona dedim ki, açın mənim Facebook səhifəmi və siz görərsiniz orada mənim maşınımın arxasında da Musavat, bir də Azərbaycan bayrağı. İndiyə kimi də belə durur.
Bu günləri biz görürük, prezidentin arxasında da Azərbaycan bayrağı, sizlərin arxasında Azərbaycan bayrağı, bütün şəhərdə Azərbaycan bayraqları, prezidenti sevənlərin də, sevməyənlərin də arxasında Azərbaycan bayrağı. Deməli, Azərbaycan bayrağının davasına hamı aparır da, belə baxanda. İndi kim səmimi aparır, kim səmimi aparmır, o Allah bilir. O hər şeyi görəndir və biləndir. Sadəcə o milli kimlik məsələsi qeyd elədim. O bayrağın 3 dənə rəngi var da, düzdür? Milli kimliyi elə o 3 dənə rəngdir də. İslamdır, türk dilli bir ölkəyik və müasir bir ölkəyik. Yəni ki, İrana tərəf biz getmirik, biz müasir bir ölkəyik. Amma ki, indiki durumda, ələxsus bu sünni intellekt məsələsi də, yenə də mən onu qeyd elədim. Tələbələrdən misal çəkirəm, mən bu günləri bura gəlməmişdən öncə sizin prorektoruna ilk dəfədə tanış olmuşam. Məmməd Hüseyin müəllimdir adı. Sünni intellektlə məşğul olur. 20 dəqiqəlik söhbət məni çox həqiqətən bir dərs oldu, qısa da olsa. Və ümid edirəm, siz dərk etməlisiniz ki, bu problemlər, qabaqda gedən problemlər, nə qədər qəliz problemlər olacaq. Bu hamısı çox vacib məsələlərdir. Gülşöhrə və Əskər, Kəmal Abdullah'nın piyesi, tamaşası, 5 ildə mən belə tamaşa görməmişəm. Sizlərin hamınıza məsləhət görərdim, gedin ora. Belə bir tamaşa dərsliklərdə olmalıdır, məktəblərdə olmalıdır, kitablarda olmalıdır. Arşın Malalanın 2-ci seriyasıdır sanki. 1919-cu il, o siz deyən Günəş xanım o milli kimlik məsələsidir. Öz talihim də biraz oradan keçdi. Mənə də təsir elədi. Mənim yanındakı oturanlar, mən gördüm, ağlayırdılar. Həqiqətən, ona görə gedin ora, gedin baxın. Onda o milli kimlik məsələsi belə tamaşalar orada izah edir. Yəni ki, biz kimik, biz nəyin davasını aparırıq və kim olmaq istəyirik. Çünki bu belə dəyişən dünya və o 30 il ərzində əsir dağılandan sonra, əsir zaman bizdə nə var idi? Bizə Sovet kimliyi yeridi bilər, dilimizi də, soyadımızı da, mən Yunus olaraq Yunusov olmuşam, o birilər də həmçinin. Yəni ki, hər şey dəyişib. Neçə nəsil keçdi bundan? 1918-20-ci ili o bayraq məsələsi və s. və əlaxır nə günə qoydular? Bayaqları ona görə qeyd elədim. 100 il bundan öncə səhvlərimizi təkrar etməməli. Çünki o vaxtı biz bacarmadığını indi eləyə bildik, qismət oldu. Amma o demək deyil ki, bunu qoruyub saxlamaq lazımdır. Qoruyub saxlamaq ondan da çətindir. Həddindən ziyadə çətindir. Ona görə o milli kimlik olmasa, biz onu qoruyub saxlaya bilmərik. Ona görə biz bilməliyik ki, biz kimik, nə dövlət qururuq, biz hara gedirik. Bu da bizim milli kimliyimizin o bayrağımız, onun bir növrəsidir. Biz bunun davasını aparırıqsa, biz bu Azərbaycandan bunun davanı aparırıq. Mən şəxsən onun davanı aparıram. Ona görə görürsünüz, mərkəzdə dayanmaq, bunun davasını aparmaq və mənim ümumiyyətlə dostlarım, burada oturanlarda başda Cavanşir müəllim olmaqla, hamısı elə onlar da bunun davasını aparırlar. Siz də çalışın, bu davanı aparın. Mərkəzdə durun. Həmin o dünya dəyişir, siz də dəyişin. Düşüncəniz də belə kritik olsun. Ağa deməyə bacarın, qaraya qara deməyə bacarın. Amma düzgün qiymətləndirin. Riskləri, Azərbaycana qarşı o riskləri düzgün dəyərləndirin. Və çalışın, xaricdən gələnləri içəri buraxmayın. Bilin ki, içəridə bizim problemləri bir vaqon. Bilməyəsiniz ki, mən bunu bilmirəm. Çox yaxşı bilirəm. Mən də bir Azərbaycanlıyım da. Mənim də qovum əqrəbəm var, dostlarım var burada. Hamı ilə də təmasdayım. Sadəcə mən bilirəm. Artıq bunu xaricdə danışmıram. Burada sizlərlə bölüşürük. Necə ailə söhbəti ailədə qalmalıdır da. Ailədə danışırıq, ailədə həll edirik. Gedib qonşu ilə danışmırıq ki, düzdür. Qonşu sənin düşmanın da ola bilər, dostun da ola bilər, qısqançılıq da ola bilər, 1000 dənə səbəbləri ola bilər. Amma ailə ailədir. Ona görə biz bunu dərk etməliyik. Ona görə bu belə sürətlə dəyişən dünya, sünni intellekt məsələsi və bu geosiyasi proseslər, Ukrayna-Rus savaşı, İran, coğrafiyamız, Ermənistan, Gürcistan məsələsi, bunlar hamısı biz nəzərə almalıyıq. Trump var, Trump yoxdur. Amerikanın yarısı Trump'ı sevir, Amerikanın yarısı Trump'dan zəhləsi gedir. Zəhləsi gedənlərində bizdən zəhləsi gedir. Elə bilməyin ki, Trump bizi sevir. Mənim üçün qəliz olub bu günləri Ukrayna kanallarda çıxış etmək nə mənada? Mən bilirəm ki, Trump bizi səhv eləyir.
Ələxüsus 2-ci Qarabağ savaşı 10 dönəmində başlayıb. Biden də gəldi, heç nə də elə bilmədi. Bütün uğurumuz da Biden dönəmində görək. Amma biz bilirdik ki, Biden nə təzyiqlər göstərib Azərbaycana. Macron nə təzyiqlər göstərib Azərbaycana. İndi güya ki, bunlar ağıllaşıblar, yox. Sabahları bir də gördünüz, vəziyyət dəyişdi. Biden kimi adamlar bir başqa gəlib çıxacaqlar. Biz neynəyəcəyik? Ona görə bu gəlməyincə, biz bu Trumpdan da istifadə etməliyik. Trump kimilərdən də istifadə etməliyik Avropada və o biri coğrafiyalarda həmçinin. Amma öz maraqlarımıza uyğun. Nə qədər güclü olsaq, bir də gördük, yenə force major oldu. Öz də qonşuluqda. 30 il bundan öncə səhvlər olmamalıdır. Gürcistandakı səhvlər olmamalıdır. Moldovada olmamalıdır. Ukraynadakı olmamalıdır. Ondan sonra da Titanik hansısa batanda qonşuluqda özdə, ələxüsus, Rusiya kimi. Bizim gəmimiz, balaca gəmimiz biraz qıraqda dayansa yaxşı olar. Mən belə sualınıza cavab verə bilərdim. 8 Ağustosdan sonra biz pozitiv mənalar var. Sülh gündəliyində Qazaxıstan paxılının Azərbaycan Gürcistan vasitəsilə məhkəmə çatdırılması, vətəndaş cəmiyyəti nümayəndələrinin görüşü İrəvanda keçirildi və sonra Bakıda oldu. Mədəni proqramları edildi, Qızqalaq, Başarası digər ərazilərdə oldular. Bunu nə çox dəyərləndirirsiniz? Yəni bu sülhə aparır bu xalqları. Çünki siz qeyd etdiniz, amma real datalar var, sosioloji sorğuların nəticələri var ki, erməni xalqı sosioloji sorğularda da sifarişçi, seçmə, harada, kimlər arasında sorğu keçirməsi mühüm məsələdir, amma elə də yüksək faizlə sülhə inananlar yoxdur. Eyni zamanda ABŞ-nin vasitəsilə sülhü həyata keçirmək ilə bağlı da dərəcə reaçan deyil. Yəni 50%-ə çatmır, 34% sülh istəyir Ermənistanda. Elə bu vətəndaş cəmiyyəti nümayəndələrinin, mərkəzi nümayəndələrinin görüşlərindən sonra da biz sosial şəbəkələr həm bu tərəfdə, həm o tərəfdə negativ rəylər də görürük ki, bu nəyə lazımdır? Bunun real nəticəsi olmayacaq. Siz necə qiymətləndirirsiniz? Bu proses xeyir verir sülhə, yoxsa sülhdən əksinə uzaqlaşdırır bizi? Bu birinci sual. İkinci sual isə 28 maddəlik sülh razılaşması haqqında, layihəsi haqqında fikir bildirdiniz. Ukrayna mediası tez-tez müsaade verirsiniz və orada jurnalistlərin, ekspertlərin, siyasi düşüncənin, elitanın buxara şarap fikirlərini bilirsiniz. Avropa İttifaqı ilə gəlmişəm, onlara cavab təkliflər verdi. Və burada siz tanımayan tələbələr var, onlara demək istəyirəm haqqınızda ki, elə 2021-ci ildə Qaragül əməliyyatı keçiriləndə, 22-ci ildə Ukraynada media və ekspertlər bizim üstümüzə hücuma keçirdilər. Bizi işğalçı adlandırdılar. Orada mən sizə təşəkkür edirəm ki, Ukrayna mediasına çıxıb dediniz ki, siz nə danışırsınız, Azərbaycan işğalçı ola bilərmi? 30 il biz işğala məruz qalmışıq. Sonra sərhədin təhlükəsizliyini təmin edirik. Burada siz başda olmaqla digər bizim dostlar, ekspertlərdə Ukrayna cəmiyyətini, halbuki biz bir günə Ukraynanın yanında durduq və o Sovet məkanında birinci yerdəki Ukrayna generatorlar, elektrik avalanlıqları təmsil, humanitar məsələlərdə birinci yerdə bunu Ukrayna xalqı və rəhbərliyi unutmamalıdır. Və bu satan narrativlərin qarşısını aldınız. Nə düşünürsünüz? Bu 78 maddə ABŞ və Rusiya arasında Ukraynanın bölüşdürülməsi və çox sərt, ağır bu reglamentasiya üzərində Ukraynada nəyə də biləcək? Yəni, Ukraynanın bilirsiniz, bu sülh prosesində mövqeyi bütün Sovet məkanı və bizə də təsir edir. Bizim Rusiyanın sərhədimiz var. Gəlin münasibətlər hələ də davam edir. Nə düşünürsünüz? Bu məsələləri hələ var. Bu görüşlər vətəndaş cəmiyyətinin nümayəndələri tez-tez gəlib gediblər bu son 30 il ərzində. Ələxüsus bu Minsk qrupu çərçivəsində deyilən məsələlərlə bağlı gəlib gedirdilər. Boş-boş görüşlər olub, düzdürmü? Niyə görə? Çünki biz o proseslərə nəzarət edə bilmirdik. Yəni ki, müstəqil Azərbaycan olaraq, Ermənistan olaraq. Nə bu məsələdə, nə ümumiyyətlə danışıqlarda. O Minsk qrupun həmsədrləri hamı buna nəzarət edirdi. Bir oyun kimi gedirdi bu. Oyun idi. Yaxşı qrantlar buraxılırdı, paralar buraxılırdı, gəlirdilər, yeyib içirdilər, keyf edirdilər. Həm Yerevanda, ələxüsus Bakıda. Bizim imkanlarımız onlardan yemək içməyə də daha genişdir. O baxımdan bu hamısı boş söhbət olub. Niyə görə? Çünki yuxarı səviyyədə hər şey siyasi qərar qəbul olunandan sonra olur. Birinci şəxslər
və onların ən yaxın ətrafı siyasi qərar qəbul edəndə, ondan sonra bu gedir cəmiyyətə çatır. Ona görə bundan öncə bu işləməyib, boş-boşuna getdi. Bu günləri isə ilk dəfə olaraq, əlbəttə ki, biz görürük ki, Minsk qrupu ləğv olundu, birbaşa təmas gəldi, çıxdı və bu təmas həm siyasi məsələlərlə bağlı artıq proses başlandı, getdi, çıxdı 8 avqust Vaşinqtona, Ağ Evə. Bu siyasi qərar qəbul olunandan sonra Minsk qrupu həmsədrləri bu məsələdə iştirak etmirlərsə, deməli, o biril məsələlər də deməli, start verilə bilər. Bu sadəcə prosesdir. Ən birinci mərhələlərdən biridir. Bir yoxlama gedir. Baxaq görə cəmiyyətlər buna nə reaksiya verəcəklər. Və bu yol neçə kilometrlik yoldur, belə deyək də, neçə illik yoldur, neçə nəslin yoludur və sülh müqabiləsinə gedən yol. Lap imzaladıq. Sonra nə? Bu kağız olacaq da. Və sonra nə? Necə? Ona görə bu, əlbəttə ki, bu meyarlardır, hansı ki, yoxlanılmalıdır. Ermənistan cəmiyyətdə bizdəki kimi deyil, orada it yiyəsini tanımır. Gürcüstanda da belədir, Moldovada da belədir, Ukraynada da belədir. Allaha şükür, bizdə belə deyil. Bizim başımıza gəldi, nəticə çıxartdırmışıq, indi bizdə belə deyil. Onda gəlin, sadəcə olaraq həssas bu məsələyə diqqətlə seyr edək. Mən sadəcə seyr edirəm. Lazım olsa heç o proseslərə də onların, məni kimi, ya mənim nəslimin nümayəndələri, kəskin danışanlar ki var, gec-tez biz də görüşməliyik, söhbət eləyəcəyik, əlbəttə ki. Sadəcə bu günləri yeni nəslin nümayəndələri necə görür? Çünki çoxları heç erməni də görməyiblər. Şuşanı azad eləyən yeni nəslin nümayəndələri, şəhidlərimiz, qəhrəmanlarımız, Allah onlara rəhmət eləsin, heç Qarabağı görməyiblər, Şuşanı görməyiblər, heç erməni də görməyiblər. Amma bunlar, bu nəslin nümayəndəsi artıq yetişib. O biri nəslin nümayəndəsi də artıq yetişmək üzrədir. O baxımdan bu prosesdə müxtəlif nəsillərin, müxtəlif təbəqələrin sosial baxımdan, profesional baxımdan iştirak edəcəklər. Və əlbəttə ki, bu çoxluq olanda proses demək olar ki, sülhə doğru getməyə başladı. Sadəcə bu siyasi qərar qəbul olunub deyə biraz təkan verilib buna. Ona görə mən əlbəttə ki, buna müsbət yanaşıram. Sadəcə mən ayıq yanaşıram buna. Həm buna da hazıram, buna da hazıram. Görürsünüz, dönə-dönə deyirəm ki, hər məsələyə biz hazır olmalıyıq. Bu tək Ermənistandan bağlı deyil. Dünyada gedən proseslərlə, şimalda, cənubda, qərbdə, hər şeydən gedən proseslərdən olur. Ələxsus bizim bu coğrafiyamız, görürsünüz də necə maraqdır, doğurur hamı üçün. Hamı göz tikir bura. 200 il bundan öncə də göz tikiblər, bizi parçaladılar. 100 il bundan öncə də göz tikiblər, parçaladılar. O baxımdan əlbəttə ki, bu çox vacib məsələdir. Birinci suala bu cavab belədir. İndi Ukrayna ilə bağlı məsələ. 28 bənd deyirsiniz. Bizə də artıq yadımda deyil, Ağsaqqallar dostlarım buradadır. Namiq müəllim də salamlayıram burada. Ağsaqqallar burada oturur, Cavanşir müəllim də burada oturur. Namiq müəllim bizim hörmətli professor, alim, hüquqşünas, Milli Məclisdə bir yerdə çalışmışıq ondan. O yaxşı bunu yada sala bilər. Necə olub o bəndlər, hansı ki bizi məcbur elədi, getdik, çıxdıq Bişkek protokoluna. Bişkek protokolu göydən düşmədi. Bizə dedilər ki, imzalamasınız, deməli, o biri rayonda gedəcək, o biri rayonda gedəcək, belə. Ukraynalara qarşı 2014-də dedilər də, Debaltseva, Ilovaysk olandan sonra dedilər, eləməsəz, Nikolayevda, Xarkovda, Odessada oradan başlayın. Ona görə imzalatdırdılar. Şimdi də təzyiq göstərirlər. O vaxtı bizə təzyiq göstərəndə biz o vəziyyətdən çıxa bildik 94-də. Yəni ki, getdik o sadəcə atəşkəs idi o bizdə. Orada sülh sazişi yox idi axı. Ukraynada Şerbitski yoxdur artıq. Bizim bəxtimiz gətirib bizdə oldu. Mən əleyhinə çıxmışdım. Məni kimilər, millərlə adam çıxmışdı əleyhinə. Amma indi 30 il keçəndən sonra biz baxırıq, gördük, nəticə etibarı ilə biz belə qiymət verməliyik də. Tarix elə belədir də. Tarixi elə gündə bunu başqa cür yanaşırsansa, özdə şəxsi mənada yanaşırsan, kəskin olursan. Amma bugün bunu biz bacarmalıyıq, bunun üstündən dayanmalıyıq. Ukraynalılarda Şerbitski görmürəm. Sürət Hüseynov görürəm, onu kimlər, bir başqa adam görürəm. Hakimiyyətə can atanlar, bu da baxın görün son zamanlar. Keçmiş prezident Poroshenko durur ayağa danışır. Yuliya Timoşenko durur ayağa danışır.
2005-də onlar yıxmadılar Yuşinkanı. Bu olub da. Yəni ki, orada da it yiyəsini tanımır. Ona görə bu 28 bənd görürsünüz ki, amma Zelenski o bir prezidentlər deyil. Həqiqətən mən ona dəstək vermişim ilk gündən. İndiyə kimi də dəstək verirəm. Onun son çıxışında da fikir verdim. Mən Şerbitskidə o olmasa, o birilər də olmasa, amma ki, onun arxasında xalq belə dayanmasa, necə 44 gün savaşda biz dayanmışıq. Biz bir olmuşuq, Çin-Çinlə. Hamımız. Hakimiyyəti sevənlər də, sevməyənlər də. Ona görə uğur qazandıq. Onlarda bu yoxdur. İndi bu çox qəliz məsələdir. Mən gördüyüm odur ki, Zelenski dirənmək istəyir. Zelenski dirənmək istəyir. Avropalılar da qorxusundan Zelenskiyə dəstək verirlər. Qorxusundan. Bilsələr ki, Amerika bura nəzarət eləyir, Amerika belə eləyəcək ki, Avropaya gedib çıxmayacaq, onlar elə özləri də Zelenskiyə təzyiq göstərərlər. Onların bu günləri inamı yoxdur. Məsəl üçün, Biden administrasiya olsaydı, elə bu davam eləyəcəkdi. Ayaqda saxlayardılar, Rusa da təzyiq göstərəcəklər lazım miqdarda, o səviyyədə necə olub bundan öncə, rahat da öz işlərini görəcəkdilər. Ki, siyasi konjunktur bəlkə dəyişdi. Necə 2008-də Gürcistana qarşı olub, necə 2014-də olub. Amma bugün indi çox şey Ukraynanın özündən asılıdır. Amma Ukraynada 94-cü ilin deməli siyasi elitanın səviyyəsi və imkanları bizdəki kimi deyil o vaxtı. Ona görə çox şey bu günləri Ukraynaların özündən, Amerikadan yox, Avropadan. Onlardan əlbəttə ki, təzyiq etməyə onlar edirlər təzyiq. İndi çox şey ondan asılıdır. İndi çıxa bilər bundan ya yox, onu bir Allah bilir. Mən sadəcə ona dəstək verirəm, çünki bilirəm ki, Ukrayna ayaqda qalmasa, başımız ağrıyacaq. Buna görə mən belə yanaşıram bu sualınızı. Təşəkkür edirəm sualınıza. Uzun illər ərzində həm Rusiya, həm də qəribə arxalanan dövlətlərin başına nə gəldiyini hamımız tərəfindən şahid olduq. Necə ki, Ukrayna olsun, Gürcistan olsun və bir növ uzun illər Rusiyanın protektoratına çevrilmiş Ermənistan olsun. Amma Azərbaycan bu münasibətlərdə həmişə öz balansını saxlayıb və hər iki tərəfdən münasibətlərə öz qaydasında apara bilib. Bu gün artıq məncə bu münasibətlərə balansda aparmaq daha da get-gedə çətinləşir. Çünki Amerikanın Qafqaz regionuna bir növ daxil olması 8 avqust Vaşinqton görüşündən sonra regionda İran və Rusiya kimi regional güclərin bir növ narazılığına səbəb oldu. Və həmçinin bu gün Azərbaycanın dünyanın üst nəhəngi, yəni ABŞ olsun, Rusiya olsun, Çin olsun, demək olar ki, strateji tərəfdaşlığı var. Və sizcə Azərbaycan bu balansı qoruya biləcəkmi? Əgər qoruya bilməyəcəksə, Azərbaycanın yönələcəyi istiqamət hansı olacaq? Həqiqətən bizim ən güclü tərəfimiz və ondan öncə isə ən zəif tərəfimiz elə bu idi. Xarici siyasət, daxili siyasət əlbəttə ki, bir-birini tamamlamalıdır. Amma ki, insan bədəni bir yara olanda, ya dişiniz ağrıyanda həkimə gedirsiniz, düzdür. Amma dişiniz ağrasa da, hər şey belə forma baxımından yaxşı görünsə də, temperaturunuz olur, keyfiniz pozulur, düzdür, yaşaya bilmirsiniz normal. Bu Qarabağ məsələsi bizim bədənimizdə, bizim dövlətimizdə belə bir halda idi. Ona görə istər-istəməz heç vaxt nə daxili siyasət, nə də xarici siyasət uğur ola bilməzdi. Ola da bilməz. Ona görə mən deyirəm, nə Gürcistanda bu günləri onlar suveren və müstəqil dövlət ola bilərlər, nə Moldova, nə də Ukrayna. Çünki onların öz Qarabağları var. Dnestr, yəni Gürcistanın 2 dənəsi də Abxaziya ilə Cənubi Osetiya, Çıxınvali məsələsi, bir də Ukrayna, Donbasla Krım məsələsi. Allah'a şükür, biz bunu bacardıq. Və xarici siyasət, mən indi xarici siyasətdən bir məşğul olan insan kimi deyə bilərəm ki, təmasdayım. Və görürəm, nəinki dövlət başçısını və onun yaxın ətrafı. Siz görürsünüz, üzdə olanları deyirəm də, Hikmət Hacıyev, Elçin Əmiraslanov və Ceyxun Bayramov. Siz özünüz görürsünüz, mükəmməl neçə dildə danışırlar, yeni nəslin nümayəndələri və həmin o siyasəti hər yerdə prezidentin yanında bütün bu danışıqlarda istər Ermənistanla bağlı, istər Rusiya ilə bağlı, İranla bağlı, Avropa ilə, Çinlə, Qərblə, hamı ilə. Ona görə xarici siyasət bizdə uğurludur. Və bu ayaqları qeyd elədim, cəmi 2 ildir biz həmin o məsələni həll etdik.
Biz təzə bu yolu gedirik. O baxımdan mən əlbəttə ki, bizim bu məsələdə daha da güclü olmağımız və belə bu yolu davam etməyi, necə qeyd elədim ki, davam etməliyik. Sadəcə çox şey bizdən asılı deyil. Çox şey bizdən asılı deyil. Amma bizdən asılı olanı biz etməliyik. Bizdən asılı olanı da nədir? Şuşa bəyannaməsi elədik. Türk Dövlətləri Təşkilatının üzvüyük, gücləndiririk. 6-cı ölkə kimi getdiyi Mərkəzi Asiya ilə oturub dururuq artıq. Görürsünüz ki, Qazaxıstanla, Özbəkistanla münasibətləri nə səviyyədədir. Çinlə, Amerika ilə o səviyyədə münasibətlərimiz var. Rusiya ilə o qəzadan sonra, keçən ilin Azal təyyarəsindən sonra, o qəzadan sonra Duşanbəyə getdik, çıxdıq. Məcbur elədik, onu da gördük. Amma o demək deyil ki, onlar artıq siz deyən kimi siyasi tərəfdaşdır. Bu sənətdir, bomboş sənətdir. Sadəcə bu siyasi sənətdir. Siyasi sənətdir və siyasət də Bismarckın sözü demişkən nə dedi? Siyasət mümkünlüyün incə sənətidir də. İndi bu günləri bu konjunktur, o vaxtda konjunktur belə tələb eləyirdi, bu belə. Bu günləri bu belə tələb, bu belə. Amma ki, o demək deyil ki, istər şimal, istər cənub. Cənub da nə edirdi? Neçə il bundan öncə 50 min qoşunu gəlib sərhədlərimizə çıxartdırmışdı. İndi necə aparırlar? Gəlib bizim şehirlərimizi onların prezidenti dilə gətirir. Amma yenə də o demək deyil, onların prezidenti bunu həll etmir. Onlar bizi görən gözü yoxdur. Bunlar hamısı reallıqdır. Bunlar hamısı bizim coğrafiyamızdır. O baxımdan gəlin biz içəridə olan birliyimizi qoruyub saxlayaq. Xarici siyasəti də elə balanslaşmış siyasəti davam edək. Çünki biz nə qərb-pərəst, nə İran-pərəst, nə Rus-pərəst, nə Çin-pərəst olmalıyıq. Biz Azərbaycan-pərəst olmalıyıq. Və biz həqiqətən bizim ailəmiz bu Türk Dövlətləri Təşkilatıdır. Amma yenə də bu Türk Dövlətləri Təşkilatı bizlər üçün Avropa İttifaqı olmamalıdır. Avropa İttifaqı gördünüz, force-major gəldi, heç nə edə bilmirlər. O baxımdan biz bilməliyik ki, Türk Dövlətləri Təşkilatı bizim ailəmizdir, amma ailə, böyük ailə olur da, 5-6 qardaş olur, 5-6 bacı olur, ailədirlər, amma hər ailənin öz ailə qanunları var, öz ailə problemləri var. Bir də görürsünüz, yola getmirlər, dil tapa bilmirlər. Türkiyə Sovet İttifaqının içərisində olmayıb, biz və Mərkəzi Asiya neçə nəsil yetişib. Görürsünüz, danışanda çıxış edirlər, bizim prezidentimiz, Türkiyə prezidenti öz dillərində danışırlar. Oradakılar əksəriyyət Rus dilində hələ indiyə kimi danışırlar. Bu da bir problemdir. Mənim xatirimdədir, rəhmətli Turgut Özal gəlmişdi Azərbaycana, SSR dağılandan sonra. Mənə qismət oldu o görüşdə, iki hökumət görüşəndə prezidentlər söhbət edirdilər. O vaxt o gəlmişdi, onun təşəbbüsü o vaxt indi. İndi baxın görün, 30 ildən çox keçdi də, artıq hindi hələ ki bu formalaşır. Bu hələ ki formalaşır, amma demək deyil ki, buna sevinəcəklər. İlk növbədə Moskva, sonra İran. O ki, qaldı Qərblə Çin, onlar da rəqabət aparırlar. 5+1, Çində eləyib, Avropa İttifaqı da eləyib, Amerika da eləyir. Biz də görürsünüz, bu məsələdə çox belə zirəng tərpənirik. Çünki bu həqiqətən vacib məsələlərdir. Bu baxımdan sizin sualınıza belə cavab verərdim. Mani olan məsələ Ermənistan Respublikasının konstitusiyasında olan ərazi iddialarına bağlıdır və bu məsələyə göz müqaviləsinin bağlanmağı və konstitusiyada dəyişikliklər vaciblik qeyd olundu Azərbaycan tərəfindən. Həm də indi vaxtda eyni zamanda gələn yayında seçkilər olacaq Ermənistanda və bu müxtəlif fikirlər yaradır. Bəziləri deyir ki, bu biz Nikol Paşinyanla bağlı konstitusiyasıyla bağlı imzalamaq daha çox arzulan tərəf qardaşlıq məsələlərdir. Digər fikir isə deyilir ki, biz bunu təbii baş nazirə yox, Paşinyan yox, Ermənistan Respublikası bağlayırıq. Ona görə də seçkiləri gözləmək və ondan sonra qərar vermək imzalamaq daha dayanıqlı olar, daha yetki olar. Siz bunların sizin üçün siz nə fikirlərsiniz? Uğurlu sülh müqaviləsi üçün, fərqli sülh müqaviləsi uğurlu görülməz zamanı.
çıxışımda qeyd elədim, biz hər ssenariyə hazır olmalıyıq. Hər ssenariyə olmalıyıq. Çünki heç kim deyə bilməz ki, axırı necə olacaq. Mən Nostradamus deyiləm. Sadəcə öz hissiyatlarımı və öz təcrübəmdən irəli gələrək fikir söyləyə bilərəm. Yanlış da ola bilər. Amma bu siyasi konjunkturanı nəzərə alaraq, dünyada gedən bu geosiyasi proseslər, bizim regionumuzla bağlı bayaqlara qeyd elədiyim kimi, deyə bilərəm ki, biz həddindən ziyadə Ermənistana gedən siyasi proseslərə nəzarət etməliyik, baxmalıyıq. Mən şəxsən, orada bir-iki nəsil dəyişməyənəcən, heç inanmayacağım ki, onlar bizlə sülh müqabiləsi səmimi qəlbdən bunu edirlər. Necə ki, bu Almanlarla Fransızların arasında baxın, görün, neçə nəsil dəyişib. Amma onlar bu yolu gediblər, niyə görə? Deməli, uzdan tərəf oldu, udan tərəf oldu. Alman, deməli, milləti də, dövləti də, yeni dövləti Konrad Adenauer'ın dövründə Nürnberg prosesindən də, məhkəməsindən getdi və s. və Allah keçdilər. Ermənistan cəmiyyəti hələ ki, tezdir bu vaxtda danışmaq. Nəinki bu nəsil, bir-iki nəsil də nəzərə alaraq. Və mən belə başa düşürəm ki, onlar bu yolu getmək istəmirlər. Təzyiq altında sadəcə addımlar atırlar. Son 5 ildə biz bunu görmüşük. İndi də bunu biz açıq-aydın görürük. Can atırlar Rusiya tərəfə, sonra can atırlar Biden dövründə Avropa, Amerikaya. İndi gördülər ki, alınmır, hakimiyyət dəyişdi orada. Avropada artıq Amerikanın nazı ilə oturub durur. Rus artıq başqa cür özünü aparır. Və o baxımdan Abu Dhabi'yə gedib çıxıblar, İstanbul'a çıxdı, Abu Dhabi'yə çıxdı, sonra gəldi 8 avqustda Vaşinqtonda. İndi də yavaş-yavaş güya ki gedir biz deyən tərəfə. Amma bu hələ ki o yol deyil. Çünki həqiqətən bu seçki Ermənistan xalqı özü seçməlidir. Onlar bizimlə sülh istəyirlər ya müharibə. Ya da yaxud o bu yaxında bir dənə rolik görmüşəm, orada dedi ki, biz ağıllı hərəkət etməliyik. Azərbaycanlıları belə etmək, hürkütməməliyik, yəni ki, belə aparmalıyıq ki, ağılla iş görək, sonra vəziyyət dəyişəndə biz irəli gedərik. Yəni ki, bu açıq-aşkar bu günləri onların cəmiyyətində 61% belə düşülür, 61%. Paşinyanın cəmi cümlətən bir 15-20% dəstəkləyişi var. Görürsünüz orada bu günlər Rus pərəst qüvvələr hərəkətə gəldi, kilsə onun əleyhinədir, qərbdə də tərəddüd edirlər. Ona görə pis gündən gəldi, çıxdı, yəni ki, döyə-döyə. Bu onun mövqeyi deyil. Biz onu məcbur eləmişik bu mövqeyi. Deməli, bu məcbur eləyə addım atırsa, o demək deyil ki, biz bu günləri bunu görməməliyik və yaxud görmürük. Biz bunu hamımız görürük. Ona görə hər şeyə hazır olmalıyıq. Ələxüsus Rus-Ukrayna savaşı bitməyib, hələ heç kim bilmir necə bitəcək. Və Rus ayaqda qalmaq üçün hansı səviyyədə qalacaq? Həm siyasi nöqtə nəzərdən, iqtisadi, hərbi və s. və əlaxır. Çünki Rus qaldı iki bu iri dövlətlərin arasında. Həm Amerika Birləşmiş Ştatları, həm Çin. İkisi də istəyir ki, Rus zəif olsun, ikisi də istəyir ki, bir-birinə qarşı Rusu istifadə eləsin. Rus da öz oyunu pis oynamır. Pis oynamır, görürsünüz də yaxşı, hələ ki, işi ayaqda durur. Çoxları zarafata salır hərdən bir. 25 ildə hakimiyyətdədirlər. Xoşlarımıza da gəlsə də, gəlməsə də belədir. Nə Qarbaçovun, nə də Yeltsinin səhvlərini təkrar etmirlər bunlar. O baxımdan ayıq olmalıyıq, bilməliyik ki, hətta bu seçkilər ərəfəsində 98-ci, 99-cu ildə Ermənistanki o parlament hadisələrdən sonra olan abu-hava təkrarlana bilər. Hər şey ola bilər. O baxımdan biz gücə üstünlük verməliyik hər zaman. Bunlar da, dostlarımız da, düşmanlarımız da bunu görməlidir. İstir şimalda, cənubda, yaxud qərbdə. Bunlar hamısı bunu görməlidir. Yəni ki, biz hazırıq. Sülh deyirsən, sülhə də hazırıq. Müharibə deyirsən, biz müharibəyə də hazırıq. Bu baxımdan mən deyirəm, bu prosesdir. Bu təzə-təzə başlayıb. Hətta bu son zamanlar vətəndaş cəmiyyətinin nümayəndələri də gəlib gedir də. Siz görürsünüz ki, siz özünüz də hazır deyilsiniz, mən özüm də hazır deyiləm.